Salam qeyrəndəşim. Kitab oxuşumun birigə xoş gəldiniz. Tövəndə anlaydığınız, Şivitsiyədə oltırışlıq şairə Rahilə Kamalının İşbarxan və Seynələ yazdım namlıq iki parç şiiri. İşbarxan İşbar hiditinigə vicdan bolğan İşbarxan Xəncərinin bisidə rızvan bolğan İşbarxan Zulpunni kim kördi? Zulmettin bölek. Çehranni kim söydi? Külbettin bölek. Vətəndəb, ibbətdəb kıldın münacat. Üzüngə tək bir sən, Rəbbəndin bölek. Çeçanlı bostandəb kılımən qiyas. Düşmənə armandur uni bir taraş. Közümlü çolpan dəb, uyluğunum rast, köydürər rəqibni, onunla qaraş. İparxan, İparxan, həsrətlik sənəm, xəncərin yenında cənnətdim o həm, qoğdaysan cənnətni, ipdən bilən, xuş boyluq isyankar, güzəl məlikəm. Əgisən bəzidə asminimizdə, bərməkçi bolğandək misran qilişni, bərməkçi bolğandək xuşbuy ibbətni, bi qovul pərişan canan qızlarğa, piçirla dillarğa, üyütüb turğın, yavlarni tığmı tığ qandaq yemişni, Soğrığın Rahmandın yetküsün bizge. Sen kəbi iparni yene mınlarga. Seneli yazdım. Sırların sırlarımda. Pinhan isyanlardek. Meni cim turğusmaydı. Xulqun tik qiyalardek. Meni cudullarğı urğusmaydı. Mən seni qandaq oylasam, sən şu. Sən qandaq bolsan, mən şu. Sən bolsan, mən bolamən. Menindiki bahar bolasən. Şunçı məbdunkar özügə patqan, tizilib qismeti özüdə yatqan, bağrıqan anar bolamən. Kətsən tən ketimiz, sən mağa, mən sana dar bolamən. Mən senəli yazdım, miskin külkənni, ğəmkinlikinni, təmkinlikinni, kəmsüzlükünni üzümge oxşatdım. Kökü baxsam, asman mı yox dək, yer mi yox dək, Pəklər ara. Körünüsən bir tal yıldızdək. Közlərimgə birib nur ziya. Seni körünməz dəydü. Seni ündəməz dəydü. Sən sağa baqqallarğa zahirsən. Sən seni söygəllərgə şairsən. Mikrofon aldı da Nuriye Rahman.